Qalın şey, şüylər qalın. Hələ gedib almamısan? Rəsim bəsim qalın. Görüşdüyü təşkil. Gedim, su gəldi əsas. Hə, gəldi, gəldi. Sormuşdu. Getirəm ət. Nə bişirəcəksən bugün? Nə ürəyin istəyir deyir. Bax, bu kartda var burada. Ürəyim isə çolpa çığırtması. Yalnızca çolpa çıxması istəyirsən. Bugün nəsə çolpa, yuxudan çolpa çığırtması. Sən doğrudan yuxuda nə dedin çolpa çolpa dedim deyəsən pul da sərf etmişəm. Qoyun bu yuxuda da ya ayılım. Şey də alarsan da, mədə detoks düzəldir səni. Gedirəm kivizat almağa hələ. Yaxşı. Yaxşı ki elə eləyirəm. Əvvəl bax. Get al. Səhər süfrəsi hazırlayıram. Bu gün fərqli formada bir şeylər eləyəcəm. İndi siqara börəyi ürəyimdən keçdi. Dedim evdə nə qədər ki az yağlılıqla olan az faizli kəsmiyi var. Onunla şüyüdün, belə göyərtini qarışdırdım, duz da tökdüm. İndi kipiş getdi o qat-qat siqara börəyini xəmirini almağa. Mən də qəşəng qızardacağam indi. Bugün sucuklu yumurta, sonra görüm qızartma eləyəcəm. Hal-hazırda artıq bitib bu günləri yenə də yeni çıxan zervolatlarından alacağam, əldə eləyəcəm. Hicaz heç vaxt bizim səhər süfrələrimizdən əski olmur həqiqətən qızlar. Bu reklam deyil, məmnuniyyətdir. Belə hazır olur siqara börəyini kipiş alır, bunu marketdə. İçini də düzəltmişəm. Əlavə edəcəm içinə. Bu tərəfdə də pomidor eləmişəm, belə isti qaynar suyun içərisində tökmüşəm. Pomidoru yumurta sarımsaqlı biberli. Pomidoru qaynar suyun içərisində, pomidoru içərisinə belə tökürəm, üstünə qaynar su tökürəm, küpü. Qəşəng soyulur. Sən bilirsən? Arada yine arada bir burada yok. E soyla bir. Amma görə qəşəng soyulur. Aynen şöyle koyuyor. Qaynar elə bir oda qaynayan da olur. Bütün bu qaynayan suyuna elədim. Yavaş. Bunun sesi gelecek ha. Gör nə qəşəng soyulur. Mən orada yemək pişirə-pişirə. İşte burada. Burada mənim üçün detoks hazırlayır. İndi də sarımsağımız da vurur. Az vururam ki, biraz qoxusu gəlsin. İndi də sigara börəyini hazırlayıram. Hətta burada belə bir qəşəng kaşarlı pendir almağı deməyi unutdum sənə. Dartılan pendir. Dalam gelir. Geçene bizi bakıyor. Gelelim ya. Detoksumuz da hazır. Kivi burada var. Demək ki, burada tərkibində nə var? Kivi, yaşıl alma, turşməzə alma, kivi, Kərəviz, sonra kərəviz, nanə. limon, nanə, bir də su. 2 bardak su. 2 bardak su. İçəndə qatıda özün də əlavə eləyə bilərsən. Turşuluğu necədir? Çox turşlu eləyə bilərsən, az turşlu eləyə bilərsən. Məncə bunu qoyasın şeydə, xaladelnikdə, hə, qəşəng soyusun. Çünki biraz istidir. Soyuyanda qəşəng qapıya dağılır. Çox ləzzətlidir. Valla bəzi adamlar var, yedirmək içə bilmir, amma mənə ləzzət eləyir. Sədərək bazarından almışam. Qəşəng qoxu verir. Yəni üstündə pul belə şeydir, güya ki, pul frekansını aktivləşdirir, amma mən bunun qoxusu çox gözəl, qoxusuna görə almışam. Yəni keçən dəfə 52 manatlıq cürbəcürlərini aldım. Pensiya kartını kipiş götürüb atmışım qadına. Bunları telefondan çıxardım gətirib belə eləyə. Ay mama, sən bir də söz deyim. Deyim ki, hə deyim. Kart özün atmısan zibil qabına. Aha, o da ki şey, O da avam, avam. Yəni biz elə bir ki, vaxtı gecə tullamışıq. Hə. Deyirəm ki, ay bu sən var. Deyirəm ki, az nə kart var? Yerindən diksindim. Görürəm pensiya kartını atmışam zibil qabına. Şokdayam, pensiya kartını atıb zibil qabına. Allah haqqı nə tez sıxıb axbarı batmışam, ağlım kimi, nə bilim. Belə özümə sual verirəm. Hansı ağılla elə şey eləmişsən? Yaddaşım yoxdur ki. Kaşe, kimin suyuzun kaşe? Bu, yəqin ki, çox Acıdır, acıdır. Mıhlaşma. Yəni atacaq əvəzində bunun hamısı. Ağzı Ay, gedir süfrə atır ki, burnuna gələcək. Production təqdim eləyir. Fikir versən mən yemək eləyəndə hər tərəfi qıraqları da təmizləyə eləyirəm. Mən də elə şeyləmi? Bax mən kipişin nəyə xoşuma gəlir? Mən yığışdıra eləyəndə kənarda bir dənə artıq nəsə tapmarsan. Yox, xoşdan. Hamısı şkaflara bütün hər Düzə düzə eləyirəm də, ora bura düzə. Əsas odur ki, əlavə görsənmir. Təmizliyə riayət edir. Məsələn, gəldi əlin 10 ildir kipi bizdədir də, 10 ildir. Yəni 10 ildir həqiqətən bir dəfə olsun mən onun işinə qarışmamışam. Ürəyiniz bularsa, baxın, belə turbuçkadan istifadə edə bilərsiniz. Biraz qatı olanda. Nətər eləyirsən belə bax. Hə. Bir damcı. İçində bırakabiliriz. Balkon sezonunu artıq açıq elan edirik. Bugünkü hazırladıqlarım siqara börəyidir, pomidor yumurtadır. Sonra yumurtanın belə haşlanması Holland pendiri ilə. Hər səhər avokado yeyilməsi, əzilmiş avokado itə dönərəm.